Laçın rayonunda posta olarken oradan itkin düşmüştü. Ben de sizden xahiş edirəm, cənab prezident. Bir dəqiq qurban olun, sizden artık dərəcədə xahiş edirəm. Benim evladım tapılmaq barəsində bana köməklik edin. Biz hala gedirik, bizə bir məlumat vermirlər. Kanalımıza müraciət edən Ağdam rayon sakini Əjdər Məmmədov bildirir ki, onun oğlu Fərid Məmmədov 3 mart tarixində Laçın şəhərində posta xidmətdə olduğu zaman itkin düşüb və 7 aydır ki, ondan heç bir xəbər yoxdur. Müdafiə Nazirliyinə getdikdə isə onu qəbul etməyiblər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək onun oğlunun tapılmasına köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. Mən Məmmədov Əjdər Əsgəroğlu, Ağdam rayonunun Orta Qərbət kənd sakini. Mənim oğlum Məmmədov Fərid Əjdəroğlu 3 mart tarixində Laçın rayonunda posta olarkən oradan itkin düşmüşdür. 7-ci aydır mənim evladımdan bir xəbər yoxdur. Mən cənab prezident, ailə baş komandan sizdən xahiş edirəm artıq dərəcədə. Sizə məktub ünvanlamışıq bir neçə dəfə. Hələ o məktubdan bir cavab gəlməyibdi. Müdafiə Nazirində neçə dəfələrlə olmuşam. Bir nəfər orada bizi qəbul eləməyib. Yalandan bir dənə kadını yollayırlar. Gəlir orada bizim yalandan orada qabağımızı kəsir. Yalandan danışır bizi yola çağırır gəlirik. Bak Gəncə şəhərində Quru Qoşunlar komandanında olmuşam. Ənvər Əfəndiyevin qəbulunda olmuşam bir dəfə. Mənim monitorda şəkil göstərib ki, buradan bura gedib, buradan bura gedib. İkinci səfər getmişəm qəbuluna, demişəm mənim evladımdan mənə bir xəbər. Deyib axtarışlar gedir. Mən də sizdən xahiş edirəm cənab prezident. Cənab Ailə Baş Komandan, sizə qurban olum, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim evladım tapılmaq barəsində mənə köməklik edin. Biz hara gedirik, bizə bir məlumat vermirlər. Deyirlər, orada maxı, dediklərinə görə maxı orada yollayıb bunu, bu pastan, o posta siqaretə. Əgər bu maxı öz hərəkət edir, bunun hərbi sizə komandiri, bunun korps komandiri, bunun kombatı hara baxırmış ki, bu uşağı, bu maxı icazasız yollayıb siqaret dalınacaq. Siqaret dalınacaq gelibsə, niyə buna maxı cavab deyir? Niyə maxı bunu niyə yollayıb? Nə səbəbə yollayıb? Bir paçka siqaretdən ötəri iki dənə gənc evladı məhv eləyibdir. Hələ indiyənə kimi 7 ayda bizə bir 7 ayda haqq getmədiyimiz Azərbaycanda yer yoxdur. Məhəllə Məliyevində qəbulunda olmuşuq, bir söz deməyib. Hikmət Hacıyevində qəbulunda olmuşuq deyib bu işlə maraqlanıb. Hələ bu 6-7 ayda bir xəbər çıxmayıb. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Siz özünüz atasınız, sizin de evladınız var. Sizden artık dərəcədə xahiş edirəm, mənim evladım tapılmalı barədə bizə köməklik eləyəsiniz.